Əliyev Mehdi, Əskərov Elçin Kəlbəcə. Kəmran müəllim. Bir keçəyik qal, Kəmran müəllim. Zəhmət olmasa başa düşürsünüz də yaxın. Dala çəkilmə. Hopa, hopa, hopa. Gəldə balaşı. Hopa! Ha! Ola! Hopa! Xalatı geydir Fərid. Xalatı geydir, yavər xalatı geydir. Məhmədov Zahal Gəncəoğlu, Süleyman Ötəliyev, Səbov. Bir dəqiqə sudə qardaş, bir dəqiqə bir saniyə. Məhmədov Zahal Gəncəoğlu, Süleyman Ötəliyev, Səbov. Anay məlliyə. Ayın müəllim, utlağına buldu. Gir, gir, bura, ara geçsin də. Kimi geldi, biri geldi. Yine tut, koçersin. Ha, ölüyor. Çiğir aşağıya, çabuk. Çiğir aşağıya. Ali, sudiye ile görüş. Ali. Ya ki. Tabii. Dizat, göğüşüş, hadi dizat. Dizat, göğüşüş. Görüşürüz. Tarık Bey'le boş. Ayşe'ye düşün.